Və məsələn Masa bəy tamada gənc bir istedadlı bir insan. Toyların məsələn el şənlərinin yaxşı belə deyək, qaymağı elə Masa bəydən asılıdır. Çünki deyir toyda dava düşməsə demək o Masa bəyin keyfiyyətindən, iş bacarığından irəli gəlir. Ehtiram. Biz səninlə Cəlilabadda görüşdük, amma bu ikinci dəfə Bakıda görüşdük. Necə desəm? Hə, görəm oğlum. Gəncə basarın sevilən bir gənc Masa bəyim. Sənə bir salamla eşidək. Müəllim, təşəkkür edirəm sizə bir daha təşəkkür olaraq bu gözəl reytingli verilişinizə, baxımlı verilişinizə dəvət elədiyinizə görə. Elə fürsətdən istifadə edib televiziya qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Ümumi kanalın rəhbərliyinə, başda sizlər olmaqla, dəyərli əməkdaşlarınız olmaqla hər birinizə can sağlığı arzulayıram. Maşallah olsun, Emin müəllim bugün Azərbaycan xalqı üçün, Azərbaycan mədəniyyəti üçün, Azərbaycan mentalitetinə xas olan qaydada xidmət edən insanlar dəvət edib. Zakir müəllim başda olmaqla, dəyərli xanımlarımız, dəyərli musiqiçi dostlarımız, inşallah Tacir Şahmalıoğlu yoldadır, yolunu gözləyirik. Xoş qədəmlərlə buyursun bu gözəl günümüzə, mübarək həyatımıza. Emin, çox danışmaq olar, çox söz demək olar. İnşallah bu dəyərli musiqiçilərlə bərabər imkan olsa, söz olsa. Çox təəssüf ki, müasir gənclərimiz cəmiyyətin müəyyən nümayəndələri şeirdən, qəzəliyyatdan, muğamatdan uzaqdırlar. Elə tam adı olaraq fikrimi Məmməd İlqarın gözəl bir şeiri ilə tamamlamaq istəyirəm. Mənim hər zaman arzum olub ki, Zakir müəllim kimi dəyərli musiqiçilərin ətrafında olum. Elə bu gündə burada əyləşməyimi uca Rəbbimin, uca Tanrımın mənə bəxş elədiyi bir xoşbəxtlik kimi qiymətləndirirəm, dəyərləndirirəm. Məmməd İlqar yazır ki, qan qana düşəndi ürək ürəyə. 100 təbib yığılsa baş başa düşməz. Baş var başa çıxıb, baş bilən olub, ay Temur müəllim. Hayf başa layiq, baş başa düşməz. Dərdə tərəzidir, çəkən ürək var. Var olsun hər dərdi ki, çəkən ürək var. Başın bəlasını çəkən ürək var. Başa nə gələcək? Baş başa düşməz. Məmməd, haqqı çağır, çatda da sən də. Bu haqqın yolunda, çatda da, sın da, yeddi başın ola. Elə yeddisini də çatdadasan da, arzun niyyətinlə baş-başa düşməz. Mən arzu eləm, hamının arzu niyyəti ilə baş-başa düşsün. Tama dayam deyən çox danışdım. Təşəkkür bildirim. Bilinməli ki, kim buradadır? Bir aydınlıq, bir ölüm. Bir aydınlıq, bir ölüm. Heç biri yolda. Gəlsin. Ay maşallah. Deyirəm ay Temur. Sehirdir. Əfsundur. Hikmətdir bu səs. Kərəm yanısıdır. Həsrətdir bu səs. Sevən ürəkləri göynətdir bu səs. Deyirəm ay Tacir müəllim. Oxu. Bir seycah oxu. Bir seycah oxu. Bu gün maşallah olsun Emin müəllim. Adamları yığıb, kişiləri yığıb. Deyir gərək adamın yanında adam ola. Elə qızıl kimi insanlar ola, qızıl qədər dəyərli insanlar ola, sənətçilər ola. Elə ona görə də deyirəm ki, ay maşallah, ansambla bax. Deyirəm, qızıl qızıl deməklə iş qızıl olmur.
balık yeməklə diş qızıl olmur. Vallah qızıl kabab çəkməklə şiş də qızıl olmur. İnsanın gərək qızıldan bəxti, qızıldan təxti və qızıl qədər dəyərli vaxt olsun ki, elə sizin kimi dəyərli insanlarla, tacir müəllim kimi dəyərli musiqisi dostlarımızla qızıl qədər dəyərli günlərdə yaşayın. Allah can sağ versin. Gövdeleyim, gövdeleyim.
sual Emin. Masa bəyin bizim gözəl görən voleybolçusu Etram. Evet, çox sağ ol. Sənin də təşəkkürünü eşidək və yəqin bir şeir də olmalıdır, bir onunla bir yeşil olmalıdır. Ülvi valla əsgərlərə aid şeir dedi. İçimdən bir vətənpərvərlik hissi oyandı Emin bəy. Elə mən də gözəl diyarımız, günəşli diyarımız Tacir müəllim Azərbaycana aid bir gözəl şeir deyəcəm. İnşallah arxasında növbəti sənətçi dostlarımıza verəcəm mikrofonu təbii ki. Deyirəm ki, bir dünyaya baxdım, bir sənə baxdım. Tay tapa bilmədim Azərbaycanım. Arazına bənzər, kürünə bənzər çay tapa bilmədim Azərbaycanım. Doğrudan da Tacir müəllim xariqə yaradır bütün elova. İstədim adını yazım kitaba, yüzdümü, mindimi gəlsin hesaba. Say tapa bilmədim Azərbaycanım. Allah Taala Azərbaycanımızı dünya ölkələr arasında o tanınmışlardan eləsin. Şükür Allaha ki, tanınan ölkələrdəndir, tanınan dövlətlərdəndir və ölkəmizin başçısını üstümüzdən əsir etməsin. Elə bizi biz edən xalqdır, millətdir. Mən hər zaman el şənliklərində deyirəm ki, Emin müəllim, bizi biz edən sizlərsiz. Elə bu gündə bizi biz edən Tacir Şahmalıoğlu oldu. Zakir Əliyev oldu və onun ətrafında Zeyma xanım oldu. Və onun ətrafında olan, bəli, dəyərli gənclərimiz, gənc, təzə musiqiçi dostlarımız oldu. Ancaq Emin, mənim ürəyim doludur da, bilirsən, mən söz deyənəm, şeir deyənəm. Elə bu sənətə də şeirlə gəlmişəm. Bir şeir deyəcəm. İstəyirəm, mehman mən ürəkdən müşahidə eləsin. Ay, mehman qardaşım. Dünya malı çox şirindir. Bəh, bəh, bəh. Biri doyur, biri doymur. Ay, ülvi, halallığı, haramlığı biri duyur. Biri duymur. Tök ələyə yüz yol ələ. Tök ələyə yüz yol ələ. Qum dənəsi dönmür lələ. Dünya adlı bu gözələ. Biri uyur, biri uymur. Qardaş demə hər yetənə. Palıt demə hər bitənə. Emin müəllim, öz canını bu vətənə. Biri qıyır, biri qıymır. Cüleyli bəylər, haqqa yalvar. Enişlər var, yoxuşlar var, düzəlməli çox işlər var Allahın köməkliyi ilə. Allah qoyur, bəndə qoymur. Qoy elə Tacir müəllim başlamaqla hamımızın işini, gələcək işini Allah öz avanda eləsin. Allah can sağ versin. Aldığım bu saz bizim mərdlərin şahıdır qardaş. Odlana odlana çaldığım bu saz yanıq kərəminin ahıdır qardaş. Nənəm layla deyib, babam saz salıb. Köroğlu qılıncla sazla ucalıb. Babamız Qorqutdan yadigar qalıb. Onu yetirən xan dahidir qardaş. Ay ədalət, hardan alım mən səni? Necə barışdırım sazdan küsəni? Gəl, gəl, gəl məni, al məndən məni. Saz bu millətin bismillahıdır qardaş. Mehman qardaşım, odur ki, kim ki sazdan ilham ala bilmir, öz günahıdır qardaş. De gəlsin, yanıq şərəmi, Mehman qardaşımızın ifasında.
Şehir olmalı, bir onunla bir yeşil olmalı. Ülvi valla əskərlər az şehirdeydi. İçimdən bir vətənpərvərlik hissi oyandı Emin bəy. Elə mən də gözəl diyarımız, günəşli diyarımız Tacir müəllim, Azərbaycana ait bir gözəl şehir deyəcəm. İnşallah arxasınca növbəti sənətçi dostlarımıza verəcəm mikrofonu təbii ki. Deyirəm ki, bir dünyaya baxdım, bir sənə baxdım. Tay tapa bilmədim Azərbaycanım. Arazına bənzər, kürünə bənzər çay tapa bilmədim, Azərbaycanım. Doğrudan da Tacir müəllim xarüqə yaradır bütün elova. İstədim adını yazım kitaba, yüzdü mü, mindi mi gəlsin hesaba, çay tapa bilmədim, Azərbaycanım. Allah Taala Azərbaycanımızı dünya ölkələr arasında o tanımışlardan eləsin. Şükür Allaha ki, tanınan ölkələrdəndir, tanınan dövlətlərdəndir və ölkəmizin başçısını üstümüzdən əsir etməsin, elə bizi biz edən xalqdır, millətdir. Mən hər zaman el şənliklərində deyirəm ki, Emin müəllim, bizi biz edən sizlərsiz. Elə bu gündə bizi biz edən Tacir Şahmalıoğlu oldu, Zakir Əliyev oldu və onun ətrafında Zeyma xanım oldu və onun ətrafında olan, bəli, dəyərli gənclərimiz, gənc, təzə musiqiçi dostlarımız oldu. Ancaq Emin, mənim ürəyim doludur da, bilirsən, mən söz deyənəm, şeir deyənəm, elə bu sənətə də şeirlə gəlmişəm. Bir şiir deyəcəm, istəyirəm mehman mən ürəkdən müşahidə eləsin. Ay mehman qardaşım, dünya malı çox şirindir. Bəh, bəh, bəh. Biri doyur, biri doymur. Ay ülvi, halallığı, haramlığı, biri duyur, biri duymur. Tök ələyə yüz yol ələ. Tök ələyə yüz yol ələ, qum dənəsi dönmür lələ. Dünya adlı bu gözələ biri uyur, biri uymur. Qardaş demə hər yetənə, talıq demə hər bitənə, Emin müəllim öz canını bu vətənə biri qıyır, biri qıymır. Cileyli bəylər, haqqa yalvar, enişlər var, yoxşlar var, düzəlməli çox işlər var Allahın köməkliyinlə. Allah qoyur, bəndə qoymur. Qoy elə Tacir müəllim başda olmaqla. Hamımızın işini, gələcək işini Allah öz avanda eləsin. Allah can sal versin. Mən buradan Gəncə Qazax zonasını, doğulduğum, boya başa çatdığım Göranboy torpağını, İgid Sərkərdələ yetirən o torpağı, elə o torpağın, o rayonun doğulub boya başa çatdığım Səmədabad kəndini, Səmədabad əhlini salamlayıram və Göranboy ilə bərabər Gəncə, Tovuz, Şəmkir, Qazax, Axtafa bölmürük. Ümumi Azərbaycanı ehtiram Göranboylu olaraq salamlayıram, borcumdur.